Amerika Birleşmiş Ştatlarında yeni növ koronavirus epidemiyasından sonra silah satışında sürətli artım müşahidə edilib. Silah zorakılığının qarşısının alınması kampaniyasının prezidenti Chris Brown silah satışının artması ilə ortaya çıxa biləcək təhlükələrə işarə edib. Chris Brown bildirib ki, çaxnaşma ilə silah alışverişindən ölüm hallarında faciəvi artım ola bilər. Silah sahiblərinin 40% silahlarını evdə açılmamış şəraitdə saxlayır. Bu vəziyyət isə qəza ölümlərinə səbəb olur.